Salamlar dostlarım, necəsiniz? Ümid edirəm ki, yaxşısınız. Bu gün sizlərlə bir yerdə dostlarım, Free Fire-da, yəni elə bil dostlarımın hesablarını incələyəcəm. Videoya keçmədən əvvəl videoya like atmaq, kanalımıza abunə olmağı, bir də ki, bildirim zilini açmağı unutmayın. İndi isə keçək videomuza. Bəli, ilk ID'miz burada budur. Azıl Pələng. Azıl Pələng kanalı var. Abunə ola bilərsiniz. Burada gördüyünüz kimi boya paslar var. 5 dəfə boya pas açır və elit pasdan açıqdır. Gülmə ifadəsi var. Sonra ifadələr kombinin özü 5 yaşında nə bilim neyini qoyub. Kranflatda da ki takip atmışıq. Bu hesabı 10 üzərindən 9 verirəm. Oldu olduğuna görə. Keçək indi ikinci ID'mizə. İkinci ID'miz Azalı Nihat. Azalı Nihat hesabında düz belə deyim də sizə 6 ayda oynayır və bir dəfə boya pas açıb. Burada YouTube-unu qoyub və klana alın var. Prime 2-dir. Silahlarını qoyub, ifadələr, paltarlarını zadı qoyub. Bu hesaba 10 üzərindən 8 verirəm. Keçək digər ID'mizə. Bu arada video çox uzun olmasın. Mənim də axotum yoxdur yəni. İndi hal-hazırda bəzilərini yoxlayıram. Gələn videoda sonralarını yoxlayarıq deyəmədim. Sonra burada Azıl Player var. Burada gördüyünüz kimi bir dənə gəlişi var. Prime 2-dir. Sonra burada YouTube-unu qoyub. Bir dəfə boya pas açıb. İfadələrlə, paltarlarla zadı düzü 1 yaşındadır. Bu hesabı 10 üzərindən 7 verirəm. Digər ID'mizə keçdiyimizdə burada Tomik var. Tomik həmən hesabı elə də şey deyil, yəni elmas vurulmayıb da. Elmas vurulmayıb. Bu burada gördüyünüz kimi ifadələrini, nə bilim, paltarlarını zadı qoyub, klanı qoyub. Bu hesaba 10 üzərindən 5 verirəm. İndi digər ID'mizə keçək. Bu arada bir dəqiqə. Hə, yox. Bəli, indi digər ID'mizə keçdiyimizdə Old Leader. Burada gördüyünüz kimi bu dostumuzun da Azılı Krallar klanlandır. Burada ifadələri qoyub, nə klanı qoyub, YouTube-unu qoyub. Nə bilim 999 səviyyəsi zat bu hesabı da elmas vurulmayıb. Bu hesabı da 5,5 verirəm. Və dostlarım, bir videomuzun da sonuna gəldik. Videoya like atmaq, kanalımıza abunə olmaq, bir də ki bildirim zilini açsaz məni sevindirərsiniz. Sağ olun, özünüzə yaxşı baxın.